Mədə balonu mədə kistinə əməliyyatına alternativ bir üsuldur. Pasiyentlerimiz ideal çəkisini çatdı. Balon çıxarıldıqdan sonra mədələrinin həcmi eyni qalır. Yəni biz balon sırasında balon taxıb çıxartdıqdan sonra pasiyentin nə anatomik olaraq, nə də fizyolojik olaraq bir dəyişiklik yaratmırıq. Bu dəyişiklik yaratmadığımız için bu 6 aylık müddətdə əgər pasiyentimiz normal sağlam vərdişlərə, qidalanma vərdişlərinə keçibsə, 6 aydan sonra bu vərdişlər devam eləsə, təbii ki, çəkisini qoruyub saxlayacaq, hətta çəki bile itirməyə devam edəcək. Bu təxmini olarak 10-15 dəqiqəlik bir proseduradır, qansız, işsiz və sedasiya dediyimiz yüngül narkozla. Yəni pasiyentimiz bu proseduranı keçdikdən sonra təxmini olarak 1 saat dinləndirdikdən sonra evə yola sala bilirik.